videonu görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi, hər birinizin sabahınız xeyirli olsun. Dəyərli izləyicilərimiz, bu günləri Cəranboy rayonunun Məşədi Qaralar kəndindən bütün xeyirxah bacı və qardaşlarımı, bütün Azərbaycan xalqını salamlayıram və buradan səslənirəm mənim gözəl, xeyirsevər Azərbaycanıma. Xahiş edirəm, bax gördüyünüz bu evdə, görürsünüz də vaqondur yarısı da. Bir qazi yaşayır, 2 körpə balası ilə. Hər bir kəsdən xahiş edirəm, qazi qardaşımıza xalqın birliyi sayəsində ev tikilir. Qurban olaram xalqıma, Allah xalqımı var eləsin. 15-ci evimizdir tikilir. Mən bütün Azərbaycan xalqından xahiş edirəm, heç kim 5-3 manat pulla vallah kasıb düşəsi deyil. Fani dünyada gəlin yaxşılıq eləyəyin. Yaxşılıq eləyəyin ki, gözə görünməz Allah Taalamız bizlərə yaxşı, qarşımıza yaxşılıqlar çıxarsın. Allah xalqımızı var eləsin, Allah birliyimizi əlimizdən almasın. Güc birlikdədir, gözəl izləyicilərimiz. Mən hər kəsi birliyə çağırıram. Valla dama-dama göl olar, atalar sözüdür. Heç kim 1 manat göndərməklə o kasıb düşəsi deyil. Onun qarşılığını Allah Taala ona verəcəkdir. Dəyərli izləyicilərimiz, bu günlərim bir Allah bəndəsi 20 manat kartımıza göndərib. Təşəkkür edirəm. Allah 1000 əvəzini versin. Və Şəkidən bir Allah bəndəsi 1000 rubl göndəribdir. Təşəkkür edirəm. Mənim gözəl qardaşım, Lənkəranlı qardaşım, Natiq qardaşım 1000 rubl göndərib. Allah 1000 əvəzini versin. Ninanın adından, kartından 300 rubl gəlib. Allah 1000 əvəzini versin, Allah canınızı sağ eləsin. Allah ruzi bərəkətinizi daha da çox eləsin. Deməli, gözəl izləyicilərimiz, cəm şəkildə dünənlərim 12300 rubl kartımızdan çevirmişdim. Deməli, 200 bugünkü pulu da çevirmişəm onun üstünə, gözəl izləyicilərimiz. 294 manat pul eləyir. Deməli, 12 manat Azərbaycan pulu ilə bir gəlib, 20 manat bir gəlib, 14600 rubulda cəm şəkildə pulumuz var. Ondan 80 manatını dünənlərim həm simentə, həm də fəhliyə vermişik. 20 manatını yanacaq vurub maşınıma gəlmişəm və 20 manat da indi yanacaq vurub gəlmişəm. Deməli, gözəl izləyicilərimiz, 294-dən 80-ın çıxanda 81 çıxmışıq, 21 çıxmışıq, 20-də 1 çıxmışıq. İndi isə hal-hazırda büdcəmizdə 174 manat pulumuz var. Allah pul göndərən bacı və qardaşlarımızın canı sağ eləsin. Allah ruzilərin, bərəkətlərin bol eləsin. Mən hər bir kəsdən xahiş edirəm. Allaha xatir bu işi görürük. Allah xatirinə heç kim vallah kasıb düşəsi deyil. 500 rubl göndərməklə, 1000 rubl göndərməklə. Qürbətdə yaşayan Azərbaycanlılarımıza buradan üst tutub səslənirəm. Xahiş edirəm, gözəl mənim vətənpərvər qardaşlarım. Pul yığın, orada dəftər tutun, pul yığın. Qarabağ qazisinin ev tikilir. Kimin gücü nəyə satırır? Pul yığın, göndərin ki, bax bu gördüyünüz evimiz tikilsin, başa satsın. Gördüyünüz kimi gözəl izləyicilərimiz, çox sağ olsun. Dünənlərim ustamız tamamilə hörgü sistemindən dünən qutarıbdır. İndi inşallah Allahın izni ilə ya sabah ya bürsün ustamız gələcəkdir. Tirlərimizi düzüb, böyürlərin palçıqlayacaq. Ondan sonra qalır evimizin üstünün vurulmağı. Mən xahiş edirəm, kimin gücü nəyə çatırır, köməklik eləsin. Evimizin üstünün də materialını Allahın izni ilə evimizin üstünü bastırağım. Hörgü sistemimiz təmiz, tamamilə dünən yekunlaşıb. Çəkilişimiz davam eləyir. Videomuza sona qədər baxıb paylaşmağınızı hər bir kəsdən xahiş edirəm. Görürsünüz də gözəl izləyicilərimiz, tamamilə hörgümüz yekunlaşıbdır. Dəyərli izləyicilərimiz, bu günlərim gözəl ağsaqqalımız Tərəkəmə Sərdar əmmimizin bu günlərim ad günüdür.
efir vasitəsilə və bütün izləyicilərimin adından Sərdar əmiyə Allahdan uzun ömür, can sağlığı arzu eləyirəm. Təbrik eləyirəm Sərdar əmi. Dünən mənim ad günüm idi, bu gün də sənin ad günündür. Bu günlərim Sərdar əmimizə də bir gözəl sürprizimiz var. Yəni videomuzu sona qədər izləsəniz, o sürprizimizi izləyicilərimizin hamısı biləcəkdir. Sürprizimiz kim tərəfdəndir və nədir? Sərdar əmi üçündür. Allah canın sağ eləsin, Sərdar əmi. Öpürəm, sənə uzun ömür, can sağlığı arzu eləyirəm. Mənim gözəl izləyicilərim, baxın, görün, ürəyiniz açılsın. Evimizin hörgüsü tamamilə yekunlaşıb, elə ha baxıram, Sadiq Bəyəxtanla girir otağa, çıxır, deyir Allah, sağ qurban olum. Bu evimizin üstü örtülsəydi, yaman olardı. Bax, bu materialı görürsünüz, gözəl qardaşlarım. Gözəl Azərbaycanımın mərd oğulları. Bax, bu materialı yığmışıq bura. Vallahi yağışdan yağış, gündən gün bunu xarab eləyir. Xahiş eləyirəm, nə olar? Adama 1000 rubl göndərin, bu evin üstünü bastırağın, Allahın izni ilə. Salam aleyküm. Nə var, nə yox, qaqa? Ha, elə Bəyəxtandan baxıram, girirsən, çər çıxırsan çörə. Girirsən, çər çıxırsan. İnşallah yaxşı olacaq. İnşallah, inşallah. Allah'ın köməkliyi ilə. Allah xalqımızı var eləsin. Mən də Azərbaycan xalqından, hamıdan xahiş edirəm, kömək eləsinlər, dəstək olsunlar. Bunun belini vuraq, qutaraq. İnşallah. Biz də yığışaq bura. Allahın izni ilə Allah'ın izni ilə. düzələr. İnşallah. Bizim qeyrətli qardaşlarımız var, analarımız, bacılarımız var. Yəqin ki, mən qardaşlarıma da kömək eləyərlər. Bizim də evimiz yekunlaşar, qutaraq. Allah'ın köməkliyi ilə inşallah. İnşallah, inşallah. İnşallah. Nə varsan, nə işlər görürsən, nə edirsən? Çıxardıq. Şimdi taxtaları oradan çıxardıq, buna yığıram ki, əyilməsin, gün vurub əyilməsin. Hələ yağış vurur, gün vurur, əyilir. İnşallah materialımız alanda da ustamız gəlib, deyir, bir günə düzüb çıxacam hamısını. İnşallah. İnşallah. Hə, material belə bir söz var, gözəl dəyərli izləyicilərimiz. Yəni ustamız belə bir məsləhət elədi ki, xəqani, onu ora düzməyə yarım saatlıq işdi mənim əlimdə. Yəni onu bu günlərim mən düzdüm, axşam yağış yağacaq, səhərlərim gün çıxacaq, o tirlər orada burulacaq, əyiləcək. Ona görə də evin üstünün materialı təmiz tamamilə alıb gətirib qapıya tökəndə mən gəlib yarımca saata mən onun tirin düzüb böyrün palçıqlayacağım. Ondan sonra da evin üstünü vuran ustamız başlasın evin üstünü vursun. Elə buradan gözəl qardaşlar var, yəni usta qardaşlar. Əgər kimin əlindən gəlirsə, kim bacarırsa, nə olar? Allah xatirinə, bax bu qardaşımız öz sağlamlığını xalq üçün gedib qurban verib. Xalqından ötəri gedib vuruşub. Yəni Allah atasına rəhmət eləsin. Atası 1-ci Qarabağ müharibəsinin veteranı olub. Özü də 2-ci Qarabağ müharibəsində elə 2-ci Qarabağ müharibəsindən bir xatirə olaraq belə deyim də başında bir dənə də qəlpə hərləyir. Yəni bu qardaşımıza vallahi kömək eləmək lazımdır. 2 dənə körpə balası var. Heç bir yerdə də işləmir, bir yerdən də gəliri yox. Onun da tutması tutanda bu kənd yığılır, zorla münaildir. Yəni ona görə də mən buradan elə maddi, mənəvi də kömək eləyim bizə. Yəni bax bu evin üstünü bir şürürəkli oğul istəyirəm, çıxsın ortaya, desin ki, xəqani qardaş. Bax bu evi gəlib, Allah o gözəl ağsaqqalın, adı nə idi ağsaqqal? Şəmsi əmiyə Allah can sağlığı versin. Gəlib bax bunu təmənnasız hördü. Allah canı sağ eləsin. Elə buradan mən səslənirəm. Fərqi yoxdur, Ceyranboylu oldu, Gəncəli oldu, Şəmkirli oldu, Tozlu oldu, Qazaxlı oldu, Bakılı oldu, fərqi yoxdur. Yetər ki, onun ürəyində qazilərə qarşı sevgi olsun. Bax, gəlsin bu evimizin üstünü təmənnasız vursun. Elə bir şürürəkli oğul istəyirəm ki, bax, bu evimizin üstündə gəlib bir nəfər çıxı ortaya, deyə xəqani qardaş. O evin üstünü də mən gəlib təmənnasız vuracam. Yəni, bu Qarabağ qazisinə tikilir də bu ev. Mənim evim deyil, matikilbir. Ona görə də mən xahiş edirəm, əgər o işi bacaran varsa, evin üstünü vuran. Bax, bu qardaşımıza gəlsin, kömək eləsin. Düz demirəm, qağa.
Allah kömək eləyənlərin canı sağ eləsin. Yəni qəpik-qəpik göndərirlər, bax bu iş bura qədər gəlibdi. Maddi, mənəvi, kim kömək eləyib Allah razı olsun. Allah canını sağ eləsin. Amin, amin. Amin Allah. Hər kim nə verdi, Allah canını sağ eləsin. Dəyərli izləyicilərimiz, bu günləri Allah Polad əmmin qazancına bərəkət versin, Allah canını sağ eləsin. Polad əmmimiz mənə pul göndərdi ki, bu günləri bizim gözəl qardaşımız, xeyriyyətçi əmimiz, özü qürbətdə olsa belə ürəyi vətənlə döyünən Sərdar əmmimizin bu günlərim ad günüdür. Sərdar əmmi, təbrik eləyirəm. Bütün qazilər adından, bütün şəhid ailələr adından, bütün izləyicilərimizin adından, qardaşlarımızın, bacılarımızın adından sənin ad gününü təbrik eləyirəm. Allahdan sənə uzun ömür, can sağlığı arzu eləyirəm. Allah canını sağ eləsin, ömrün uzun olsun, nəvə nəticə ilə qocalasan. Amin. Amin. Bu günlərin biz də getdik, bir dənə tort aldıq. Allahın izni ilə bu günlərim elə Qazi qardaşımızın ocağında tortumuzu inşallah kəsəcəyik. Və bu günlərim həm də Günel bacımızın bir gözəl şeiri var Sərdar əmmimizə. İnşallah videomuzu maraqlı olacaqdır. Sona qədər izləyin. Allahın izni ilə. Günel bacımızın da dəyərli, qızıldan qiymətli sözlərinə diqqətlə qulaq asağım və axıra qədər videomuzu dinləyib xahiş eləyirəm hər kəsdən. Videomuzu paylaşağın və bir də burada açıram, əl açıram Allaha ki, Allah Taala bizləri, bizi istəyənləri, mənim kanalımda olan xeyirxah insanları, gözə görünməz Allah Taala xətadan, baladan, ikiyüzlü insanlardan, şeytanlardan qorusun. Amin. Və hər bir kəsdən də xahiş eləyirəm. Burada tikilən ev Qarabağ qazisinə tikilir. Və Allahdan arzu eləyirəm ki, inşallah Allah bizə o günü qismət eləsin ki, Sadiq qardaşımızın evinin açılışında bax belə bir tortu kəsək, şirinliyi yeyəyin, elə bu izləyicilərimizin də baxsın. İstəyənlərin təbii ki, baxıb bizim kanalımıza baxıb, bizi istəyənlərin ürək açılar, sevinər də. Allah dostlarımıza, qardaşlarımıza dəyməsin. Allah canlarını sağ eləsin. Heç vaxt Allah Taala düşmənləri bizə güldürməsin. Amin. Allah hər birinizdən razı olsun. Bir dənə tortun üstünə ad yazılıbdı. Elə bunu mən öz adımla yazdırdım. Yəni belə yazdırdım ki, Allah canlarını sağ eləsin. Sərdar əmi yazdırmışam. Yəni əmi deyirəm, əmi kimi də böyük hörmətim var. Elə o kanalda istər Sərdar əmi olsun, istər Polad əmi olsun, istər İntiqam əmi olsun. Yəni məndən böyük digər əmilər var orada. Eyvaz əmmisi olsun. Allah hamısının canını sağ eləsin. Amin. Allah ruzi bərəkətlərini bol eləsin. Allah Taala ağsaqqallıqdan əski eləməsin onları. Bir dənə stop elə vermə. Sərdar əmi, bir daha ad günün mübarək olsun. Gözəl izləyicilərimiz, indi isə Günel bacımızı eşidək. Mən də başda Polad əmmimiz olmaqla Xəqani Məmmədovun YouTube kanalında olan bütün dəyərli izləyicilərin adından Sərdar əmmimizə bir şeir təbrikim var. İcazənizlə şeirimi səsləndirmək istəyirəm. Buyur, şeirini de. Qürbət ildə yaşasanda qəlbin vətənlə döyünür. Dostların mərhəmətinlə, qürurunla öyünür. Allah səni 100 yaşatsın, zirvələrə ucatsın. Vətənpərvər əziz insan, Sərdar əmi murada çatsın. Görəsən nəvə toyu, oynadasan nəticələr. O qədər uzun yaşa ki, sənə baxsın kötücələr. Balaların xeyrini gör, görək həmişə üzün gülür. Ağrın acın heç olmasın, Sərdar əmi qocalmasın. Bütün dostlar təbrik edir, xoş gününə çox sevinir. Sevənlərin qeyd eləyir, Sərdar əmi 100 yaşasın. Allah sənə sağ can versin. Sərdar əmi, xoşbəxt yaşa, öz ailənlə baş-başa. Şan şöhrətin bol-bol olsun, yolun işıqlı olsun. Ad günün mübarək,
hörmətli insan. Sərdar əmi, yaxşı ki, dünyada varsan. Sərdar əmi, yaxşı ki, dünyada varsan. Çox sağ ol bacı, Siz sağ təşəkkür olun. edirəm. Allah canını sağ eləsin. Allah Sərdar əmi, mən də təbrik edirəm. Sizin təbriklərə qoşulam. Allah Allah uzun uzun ömür, ömür, can sağlığı versin. Sağ ol. Allah təala əmlikdən əsi eləməsin, ağsaqqallıqdan əsi eləməsin. Tamam. Təbrik edirik. Sağ ol, sağ ol, çox sağ ol. Bibin gözlərinə qurban, sən nə deyirsən? Sərdar qardaşım mən də təbrik eləyirəm. 100 yaşasın. Allah balalarını gözü dolusu, toyunu, xeyir işlərini göstərsin. Amin. Ailəsi ilə, balaları ilə həmişə xoş bir həyat keçirsin. Amin. Mən də arzum bir belə. İndi isə mənim Sadiqin Günelin başqa bir təbriki var. Tortları eyni kəsərsiz. Dünən Xəqani qardaşım. Xəqani qardaşımın Sadiqin dili ilə deyirəm. Xəqani qardaşının adı gün olubdu. Ona görə Sadiq də bu gün kiçik bir tortla Xəqani qardaşını Sağ ol, təbrik sağ eləyir. olsun. Dünən Günel bacım pazarkamı alıb, sağ olsun. Allah canını sağ eləsin. Çox sağ olun. Alacadır. Allah sizə uzun ömür, can sağlığı Hə, ürəyimiz böyük olsun. Allah sizi böyüklükdən əziy Sağ eləməsin. ol, Siz bacım. biz demişik həmişə yenə də deyirəm, böyük qardaşımızsınız. Sağ ol. Siz bizə dəstək oldunuz. Allah da sizi həmişə darda qoymasın, çətində Amin. qoymasın. Nə arzularınız varsa, siz arzularınıza yetirsin inşallah. Çox sağ Sizə ol. də mənim bir kiçik şeir töhfəm var. İcazənizlə səsləndirərdim. Buyur bacı, buyur. Kasıb ailələrin üzünü güldürən, qazini, veteranı tək sevindirən, xalqı birlik üçün sipər eləyən, ad günün mübarək Xəqani qardaş, Bərdənin vətənpərvər, qeyrətli oğlu, hər sözü kəlməsi hikmətli oğlu, elinin mehriban, qiymətli oğlu, ad günün mübarək Xəqani qardaş. 100 yaşı ömrünü balalarınla, yetiş arzulara dualarınla, sevindir hamını uğurlarınla, ad günün mübarək Xəqani qardaş. Yaxşı ki sənin tək qardaşımız var. O qədər yaşa ki ömrünü sağlam. Bizim sənin üçün dualarımız var. Ad günü mübarək Xəqani qardaş. Ad günün mübarək Xəqani qardaş. Çox sağ ol bacı, çox sağ ol. Təşəkkür edirəm. Balaları ilə, Amin. nəvələri Amin ilə, inşallah. anası ilə. Allah xətadan bəladan uzaq eləsin. Amin Allah. Xoş günlük, xoş güzaranlı Minaya bacıma gözü dolusu. Sağ ol, göstərsin. sağ ol bibi, sağ ol. Həmişə başı ucal olsun. Sağ ol ay bibi. Allah Minaya kömək. anamızın dərlərindən öpürəm ki, Çox sizin sağ ol. kimi belə tərbiyəli, qeyrətli bir oğul böyüdü. Allah Bəli. onun canını sağ eləsin. Sağ ol, Allah sağ onu ol. böyüklükdən əziy eləməsin. Amin Allah. Sağ ol, sağ ol. Allah köməyiniz İndi olsun. Sadiq. Sadiq, siz kəsin. Sərdar əminin əziyyətini sən çək. Yaşasın. Nəvə, nəticə, kötücə. Hamısını xeyir işini görsün. Amin. Amin, amin. Verdiyi ömrü sağlam ömür. Allah Polad əmmində qazancına bərəkət versin. Amin Allah. Allah qazancına bərəkət versin, canına da sağlıq versin. Amin. Bəli. Allah rüzlərini artıq eləsin. İndi bundan kəs qardaşına bir vilka ver, sonra qardaşına Qoy mən kəs. elə deyən. Sərdar əmi özü burada yoxdur. Ürəyi burada bizimlədir. Bəli. Həmişə də o qazancını qazilərlə bölən əmimizdir. İndi sən də 100 yaşasın. Sağ ol, Amin sağ ol. Allah. Şirinliyini biz Onda mən Polad əmə vəziyirəm. Polad əmi də adlıdır. İndi Yusif çəksin gəlin. Hə, Yusuf gəl onda sən kəs. Yox, özün kəs. Əminin əvəzinə qoy o kəs. Yox, özün kəs. Buradasan. Yusuf çəksin. Allahdan arzu edirəm. Həmişə bax belə şirniyyətlər kəsək. Amin Allah. Şirinlik yeyək. Amin Allah. Allah bütün izləyicilərimin balalarına gözəl günlər qismət eləsin. Amin. Toylar qismət eləsin. Nişanları olsun. Biz də çağırsın gələk o tortun bir qıranından da biz yeyək. Biz də bilək. Valla yetimin Allahı başının üstündədir. Allah'a qurban olun. Allah sizin də canınızı sağ eləsin. Allah Əziyyət uzun ömür, çəkmişsiniz sağlıq günə versin. var. Çox sağ Çox olun. sağ olun, halal xoşunuz olsun. Allah Nədir canınızı ki? sağ eləsin. Əziyyət çəkib, gedib tort alıb gətirmişsiniz. Sağ olun, var olun. Qoy Aga, bunu da mən yedizdirəm də nasıl? Hə, sağ ol, sağ ol. Əsir. Sağ ol.
Allah canınızı sağ eləsin. Sağ ol. Allah Nuş olsun. Kız çaya mı? Bibin gözlerine kurban. Al. 100 yaşa gel. Balalarınla, Ha, nəvələrinlə. indi qəşəng isti çayla. Nə lazımdır? Tort. Hey, tortumuzu qəşəng. Çayımızı içək. Sərdar əmimiz də təbrik eləyək, ilə qardaşımı da təbrik eləyək. Sərdar əmmimizin simasında bugün, dünən kimlərin ki ad günü olubdur, hamının ad gününü təbrik edirəm. Amin. Hamıya uzun ömür, can sağlığı arzu edirəm. Dünəndən Allah haqqı mənim WhatsApp-ım həqiqətən dayanmayıb. Qürbətdə yaşayan qardaşlarımız, xeyriyyətçi analarımız, bacılarımız hamısı zəh vurub, təbriklərini bildirirlər mənə. Sağ olsunlar, Allah canlarını sağ eləsin. Allahdan ancaq bu həyatda yəni heç bir yerdə satılmır da bu can sağlığı. Hamınıza can sağlığı arzu edirəm. Amin. Siz Nəysə gedib tikinti materialıdır, evdə ərzaqdır. Bunların hamısını gedib mağazindən, bazarlardan ala bilirik. Amma bu can sağlığını Allah Taala hamıya can sağlığı qismət eləsin. Amin. Canımız sağ olandan sonra Hər pulumuz olmasa da olar. Amma canımız sağ olsun. Valla can sağ olandan sonra hər şey düzələr. Allah bir də mən bu sözü həmişə deyirəm. Allah hamd olsun. Elə insanlar tanıdım ki, mən bu 7-8 ildə bu YouTube kanalında elə insanları tanıdım ki, vallahi gəlir qardaş deyə girir içimizə, gəlir yaxınlaşır şeytan sıfatı ilə. Allah bizi elə insanlardan qorusun. Amin. Şeytan üzlü insanlardan Allah qorusun. Mən ona görə də dünənlərim elə gözəl ağsaqqallarımız da təsdiqlədi, zəh vurdu, elə Polad əmmin özü də zəh vurdu, danışdı. Dedi, çox gözəl bir iş gördüm o YouTube'da komentariyanı bağlamağa. Qardaş, pul göndərən oğlan komentariya baxıb pul göndərmir. Pul göndərən oğlan Allah xatirinə, əlini atır cibinə, görür ki, bu qardaşımız gedib bizlərdən ötəri Qarabağda canın qoyub. Bu günlərim 2 dənə körpə balası var, imkanı yoxdur, bir vaqonda qalır. İmkanı da yoxdur, gitkə. Çox sağ olsun, dəyər verən oğullara qurban olaram. Allah canları sağ eləsin. Vallahi Allaha qurban olum. Allah Taala hamıya ruzi bərəkət versin. O verilən ruzi bərəkətdən nə olar? Bizə manat da göndərim qardaşımızın evi tikilsin, başa çatsın. Bu da o balaların yıxsın evə, desin ki, Allah sağ şükür, mənim də bir evim var. Mən xalqımdan ötəri getdim, vuruşdum. Xalqım da mənə dəyər verdi, mənə belə bir gözəl ev tikdi. Sağ olsun, Allah dəyər verən insanları qorusun. Allah canınızı sağ eləsin. İndi isə dəyərli izləyicilərimiz, oturaq bir tortla çay içib, bibin gözlərinə qurban. Mənim gözəl izləyicilərim, buna baxırsan zaman. Bibim mənə 2 dənə tort verir. Deyir, biri özünün tortundandır, biri də əminin tortundandır. Bunları yesəm, buradan ona mənim təzyiqim qalxacaq üşüzə. Təzik dərmanı var. Sağ ol bibi, Allah köməyin olsun. Sənə də Allah ömür abi çəklikdən Allah əski eləməsin. Sağ ol. Allah köməyin olsun. Sağ ol. Allah sizi kimi anaların həmişə xeyir duasın biz cavanların üstündə olsun. Amin Allah. Amin. Allah qorusun. Əsas Allah oldu, bax. gözəl insanlarımız var, gözəl qardaşlarımız var. Valla mən bu sözü həmişə deyirəm. Allah haqqı qardaşın qardaşı eləmədiyini, Quran haqqı. Qardaşın qardaşı eləmədiyini yad oğullar bax belə oğullar eləyir. Allah Qardaşlıq. qazanlarına çatsın. Allah Sağ olsunlar. köməkləri olsun. Köməklərində Allah dursun. Amin. Bəli. Allah qazançlarına birəmin bərəkət əvəzini versin. İnşallah bu günlərin bizim bu çəkilişimizə baxıb Allahın izni ilə bir şürürəkli oğul çıxacaq 100% bilirəm ki. Deyəcək Xəqani, o qardaşımızın evinin üstünü gəlib mən təmannasız vururam. Bir də bir şürürəkli oğul çıxıb deyəcək Xəqani, o materialı hesablat gör nə qədər pul tutur. Allah canınızı sağ eləsin. Avay. Gözəl izləyicilərimiz, bugün olan çəkilişimizi yekunlaşdırdım. Şükürlər olsun Allaha. Allah hər kəsin canını sağ eləsin. Qəşəng çəkilişimiz getdi. Allah hamının qazancına bərəkət versin. Hamı da kömək eləsin bu qazi qardaşımızın evi tikilsin, başa satsın.